Fərz edək ki, sən bir yerdə bir supermarket açırsan. Bir müddət sonra bu işin inkişaf etməyə başlayır və sən biznesində böyük uğurlar qazanırsan. Növbəti hədəf başqa bir yerdə, başqa bir filialını açmaqdır. Burada da hər şey qaydasında getsə, üçüncü bir filialını açacaqsan. Sonra başqa bir şəhərdə bu işi böyütməyi düşünəcəksən. Bundan sonra isə başqa bir ölkədə filial açmaq barədə düşünməyə başlayırsan. Və əgər kifayət qədər bacarıqlı bilirsənsə, dünyanın hər yerində bir filialın ola bilər. Niyə? Çünki birincisi işlədi, ikincisi işlədi və sən bütün bunları əbədi olaraq işləy vəziyyətdə görmək və daha da inkişaf etdirmək istəyirsən. Amma yaşadığın müddət ərzində nə qədər pul istifadə edəcəksən? Çox böyük ehtimalla bu dükandan qazanmış olduqlarının onda bir hissəsini belə istifadə etməyəcəksən. Elə deyilmi? Məsələn, bir adam işləyir və 1 milyard dollar qazanır. Səncə o yaşadığı müddət ərzində bu pulun nə qədərini xərcləyə bilər? Əgər xəsis biri olmasa bir neçə milyonunu xərcləyər ya yox? Bəzi insanlar çox qazandıqca çox da xəsis olmağa başlayırlar. Hətta bu da bir həqiqətdir ki, mağazaya kasıb insanlar gəldikdə malları indirim haqqında soruşmurlar. Amma zəngin birisi gəldiyində son qiymətiniz nədir deyə soruşur. Hələ bir onun sürdüyü bahalı maşını görsən, avtobuslardan istifadə edən digər birisi isə gəlir, malın qiymətini soruşur, pulunu verib malını alır və gedir. Mövzuya qayıdaq. Biz daim yeni filiallar açmaq və daha çox pul qazanmaq istəyirik. Amma xərclədiyimiz qazandığımızın yalnız kiçik bir hissəsi olacaq. Ancaq savadımıza və vaxtımıza gəldiyidə isə bacardığımız qədər maksimum şəkildə sərf etməliyik. Yoxsa itirənlərdən olacağıq. Niyə bu məsələ önəmlidir? Çünki qeyd ediləcək nöqtələrdən biri bizim irəliləyişimizi ölçməli olduğumuzdur. Biz nə qədər irəliləyiş əldə etdiyimizi başa düşmək üçün öyrəndiklərimizi nə qədər yaxşı tətbiq etdiyimizə və həmçinin başqalarından əldə etdiyimiz biliklərdən necə faydalandığımıza baxmalıyıq. Yox, mən kiməm ki, məndən insanlara nə fayda dəyəcək ki? Kimi şeylər əsla demə, xeyr. Hətta dilənçilər belə öz ciblərindən pullarını çıxarıb digər dilənçiyə verirlər. Bugün küçədə ehtiyac sahibi birini, bir dilənçini gördüyüdə başqa şeylər düşünmə. Bunu qazancından vermək üçün bir fürsət olaraq gör. Deyək ki, dilənçiyə 5 manat verən zəngin bir adam görürsən və sonra həmin dilənçinin digər birisinə 1 manat verdiyini görürsən. Səncə kim daha çox vermiş oldu? Əlindəki 5 manatdan 1 manatını verən şəxs faiz nisbətinə görə sərvətinin 20%-ni xərcləmiş olur. Zəngin adam isə 5 milyondan cəmi 5 manat vermişdi. O sadəcə sərvətinin milyonda birini xərcləmiş oldu. Belə olduğu halda o kasıb adam daha çox xərcləmiş olur. Buna görə də unutmayın, savadınız, elminiz nə qədər çoxdursa, öhdəliyiniz də o qədər böyükdür. Elminiz artdıqca daha çox bölüşmək məcburiyyətindəsiniz. Çünki daha böyük məsuliyyətiniz var və verdiyiniz faiz nisbətinə görə çox azdır. Ancaq çox şükür ki, Allah bu şəkildə dəyərləndirmir. Tək ki, sən cəhd et və əlindən gəldiyi qədər çox ver. Ancaq daha az elmin varsa, yadda saxla ki, bir an belə mən verə bilmərəm deyə düşünmə. O 5 manatdan 1 manatını verən dilənçinin hərəkətini örnəyə götürün. Onun özündə az olmasına baxmayaraq digər birisi ilə paylaşdı. Bəs bizə nə olub? Biraz elmimiz, savadımız varsa, onu heç olmasa öz ailəmizlə paylaşaq. Bu tipdə daha çox videodan xəbərdar olmaq üçün YouTube-da Bəyinə kanalına daxil ola bilərsiniz.